Hər vaxtınız xeyir. Real intervyudasınız. Biz bu gün zəfər tariximizdən danışacağıq. 44 günlük müharibədə Azərbaycan ordusunun əks hücum əməliyyatı nəticəsində göstərdiyi şücaətdən danışacağıq. Təbii ki, bütün bu məsələləri studiyamızın qonaqları ilə müzakirə edəcəyik. Beləliklə Qaraqabğ əlillərinə qayğı ictimai birliyinin sədri Firudin Məmmədov, xoş gəlmisiniz Firudin Məmmədov və onun müavini Elnur Quliyevlə bütün bu məsələlərə aydınlıq gətirəcəyi. E, Firudin Məmmədov, öncə sizdən başlamaq istəyirəm. E, deməli biz e, zəfər çaldıq, qələbəmizi e, göstərdik. E, bunu belə deyək də, e, şəhərdə də məsələn çıxanda, şəhərdə çıxanda insanlar a əhval-ruhiyyəsindən, Azərbaycan bayrağı, yəni bütün bunların hamısı çox gözəldir, çox gözəl hisslər idi. A, amma bir məqam var ki, ümumiyyətlə bu qələbəni qazanmağın ə, özünü, yəni qələbə qazanmaq üçün burada vacib məqamlar var. Psixoloji məqamlar. İstəyirəm bununla bağlı ə, sualı ə, aydınlıq gətirəsiz. Ümumiyyətlə hansı formada ə, yəni bizə bu psixoloji məqamlarda biz üstünluğumuzu sübut edə bildik? Çox sağ olun, təşəkkür edirəm. Əvvəla onu deyim ki, apardan bu son 20, 25 il, 30 il ərzindəki Azərbaycan torpaqları işğal edildi. Bu illər ərzində Azərbaycan dövlətidir. Azərbaycan ictimaiyyəti demək ki, e, dayanmadı, dayanmadı və müharibəyə hazırlaşma üçün hər bir şeyi e, ortaya qoydu və bütün addımları atdı. İstər silahlanma baxımından, məsələ təkcə silah deyil, eləmi? Yəni müharibədə qələbə keçən silahlar deyil, cənab Ali Baş Komandan da dəfələrcə qeyd elədi ki, bizi qəlbiyyəti silahlarımıza, fürsatlarımıza, son mincil silahlarımıza görə deyil, əskərlərimizin və xalqımızın birgə dayanışması və qəhrəmanlıqları nəticəsində, əldə. əskər və zabitlərimizin qəhrəmanlıqları ilə qalib gəldik. Psixoloji cəhətdən Azərbaycan xalqı da Azərbaycan orucunda mübarizəyə hazırladıldı, hazırlandı və məsəl üçün may ayında ermənlər qol atıb Paşinyan cıdır düzündə yallı gedəndə, anıtmə mərasimi keçirəndə o vağ Azərbaycan dövlətinin, hətta halbaş komandanın da bir suskunluq histori görünür. O vaxt çox zaman, çox insanlar e, ay nə bilim belə oldu, niyə cavab vermədi, ittihamlar da oldu, qınaqlar da oldu, falan da oldu, amma mən o zamanda dedim ki, bu susqunluğun arxasında bir dəniz fırtınadan qabaq sakitçiliyi olduğu kimi bir susqunluqdur bu. Bu susqunluğun bir sözü, bir hayı, bir çüyü çıxa yadı və çıxdı da. Və Azərbaycan Respublikasının prezidenti də dəfələrcə vurğuladı ki, Paşinyan Azərbaycan xalqına qarşı ən ağır e, e, addımlarını, o addımlarını atmadı və və özünü Azərbaycan xalqını, Azərbaycan dövlətini müharibə iləməyə məcbur buraxdı. Və Azərbaycan xalqı da, dövləti də, ordusu da orjuda, psixoloji cəhətdən ən yüksək səviyyədə hazırlandı ki, ən yüksək səviyyədə hazırlandı ki, Azərbaycan xalqının hər bir fərdi, hər bir fərdi öz dayandığı yerdə döyüşdü. Hər kəs öz mövqeyindədir. Jurnalist öz mövqeyindədir. Siz bu studiyadan döyüşdürünüz, real televiziyadan o yerindən döyüşdürür. İnsanlar nazir-nazir yerinə, məmur-məmur yerinə hər kəs müharibəyə bağlandı və Azərbaycan dövləti bir mexanizm, bir maşın olaraq bel bütün dövlət və xalq səviyyəsində, birlik səviyyəsində düşmənin üzərinə yeridi və nəticə ortadadır. Cəmi 44 gün ərzində 30 illik problem həll oldu və Azərbaycan dövlətinin ərazilərinin 20 faizi düşmən işğalından cəmi 44 gün ərzində bu bəlkə də dünyada aparılan müharibələrin içərisində bu günə qədər ən uğurlu ən davamlı və ən e, mən deyirəm ki, ildırıp sürətli əməliyyatlardan biri oldu və və biz elə belə yenə deyirəm, Azərbaycan dövləti, Azərbaycan ordusu sadəcə bir terrorist dəstələrinə qarşı döyüşmürdü. Mükəmməl, tam təpədən dırnağa silahlandırılmış, son model silahlarla təchiz edilmiş, təxminən 8 dənə S-300 vuruldu ən azı bunlar. Son modedil silahlarla təhziz edilmiş bir Ermənistan dövlətinin hansı ki, onların silahları bizkimkinin pulla alınmırdı. Cənab prezident demişkən, pulsuz pay verilmiş, hər cür silahlarla təhziz olunmuş bir ordu üzərinə yeridi və 2-3 gün içində o ordunun bütün iradəsini, bütün müdafiə xəttini qırdı və uğurla əməliyyatlar başladı. Və bu bu hamısı İndi videolar çıxır ortaya. Azərbaycan əsgərləri necə danışır, gülə, sevinə, sevinə, güllənin qabana gedirdilər. Bir komandir danışır, deyir ki, 18 yaşında uşaqları mən əlindən tutub zorla saxlayırdım ki, qoy Erməni bombardimanı qutarsın, sonra hücuma keçək. Yox, komandir deyir, icazə ver, bunlar kimdir ki, biz dayanaq. İcazə verin, biz gedək, hey, lə hey, deyir güllənin üstünə, tankın, topun qabana getdi Azərbaycan. Bu onun psixoloji cəhətdən döyüşə şəhadatə Azərbaycan üçün ölümə və öldürməyə hazır olduğunu göstəricisindən irəli gəlirdi və nəticədə göz qabağında, yenə deyirəm, Azərbaycan xalqı bu ağır yükün, bu ağır ləkənin, bu ağır e, məğlubiyyətin ki, neçə illərdir e, bir döyüş meydanında, bir müharibənin döyüşçüsündə müəyyən gerilmə olmuşdu o Azərbaycan xalqının zəifliyi ilə deyil təbii ki. Azərbaycan xalqı bütün o o yükün hamısından azad oldu hətta nəvə psixoloji yük də var idi. Burada mən mən şəxsən bir ağdamı nə şəxsən azad olmasa, ağdam 6570 nəfər şəhiddir. Həm 6000 şəhid verir. Həm torpağın getsin, həm evin getsin, həm vətənin getsin, həm sağlamlığın getsin, həm yurdun yuvası getsin. Həm bir, həm də bir qaçğın məcburi köçkün damğası al və 20 il, 25 il, 30 il belə yaşa. Bu çox ağır və əziz idi. Bu gün Azərbaycan xalqının hamısı o əzizi xəyalətdən, o əzizi töhkmətdən dünya qarşısında, bizi tanıyan, tanımayan millətlərin qarşısında o böhtandan artıq o töhkmətdən qurtardıq. Çox şükürlər olsun. Biz təbii ki Azərbaycan dövlətinin ali başkomandanımıza və Azərbaycan ordusuna bu məsələdə xüsusi ilə minnətdar oluruq. Əin e, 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 analoji e, sualla ilə Yenə müəllim sizə ünvanlamaq istəyirəm nə az nə çox düz e, 44 gün ərzində döyüş meydanında Ermənistanın Azərbaycan torpaqlarında 30 il müddətinə qurduğu bütün xəyalları e, Azərbaycan ordusu belə deyək darmadağın etdi. Burada təbii ki, bayaq söylədiyim kimi e, psixoloji faktor çox önəmlidir və e, bilmək istirdim ümumiyyətlə e, fikirlərinizi almaq istirdim ki, ümumiyyətlə psixoloji faktor e, necə qiymətləndirirsiniz? Bu ümumiyyətlə nə döyüş üçün nədir? Yöncə yəni, Real Televiziya-nın rəhbərliyini və sizə xüsusi təşəkkürümü bildirirəm ki, bizi bura dəvət etləmisiniz və sizin bizə verdiyiniz bu şansdan istifadə eləyərək qələbələrimiz münasibətilə bütün Azərbaycan xalqının başda da Sana vali baş komandan olmaqla təbrik edirəm. Sizin sualınıza cavab olaraq bildirə bilərəm ki, doğrudan da biz 90-cı, 92-ci illərin qaziləriyik. O dövrdə də olan əskərlərdə bu ruh yüksəkliyi var idi. Amma çox təəssüflər olsun, dövlətimiz təzə yaranmışdı. Hələ ordumuzun potensialı bu güdrətdə deyildi. Amma bu günlərin doğrudan da bizim bu gənclərdən hətta xəyalın belə fikirləşmədiyimizi Allah həmsin var eləsin Allah. Şəhidlərimizə rəhmətələsin, qazilərimizə şəfa versin, döyüşçülərimizə can sağlığı versin. Biz gördük ki, doğrudan bu gün biz qazilərin, biz döyüşçülərin davamçıları var. Hörmətli xanım, onda bir nəzərinizə çatdırmaq istəyirəm ki, bu gün cəbhə bölgəsində doğrudan da elə biz qazilərin övladları ilə bir yerdə döyüşdiklərini də şahid olduq ki, elə əvvəlki qazilərin övladları bu gün də cəbhə bölgəsində o qanla, o candan, o vətən sevgisi ilə döyüşdülər. Mən təbii ki, hesab edirəm ki, bu əsasən də elə bir qanddan keçən ruh yüksəkliyi idi, bir qanddan keçən bir inam idi ki, heç kim özü ilə parşa bilmirdi ki, bizim torpaq işğalda qala bilər. Mən şəxsən heç vaxt inanmamışam ki, mənim vətənim, mənim torpağım işğalda qalacaq. Bunun da əsas səbəbi ermənlər işğal altında olan rayonları hamımız bu gün görürük, Yalıbaş komandan gedəndə görüntülər göstərildi. İnsanlığa sığmayan səviyyədə dağılmalar. Bunlar burada yaşamaq istəsəydi, deməli onu o vəziyyətə gətirməzdilər. Bu gün Ağdamın füzulunu görüntülərir, bunu deyir. Mən bununla qürurlanaraq hesab elirdim ki, doğurdan da torpaqlarımız işğaldan mütləq. Bir gün Cənəb Ali baş komandan demişkən, o dəmir yumruq işə düşəcək. Allah tənasərləsin, işə düşdü və düşmənin də başına yetərincə zərbə vurdu. Aha. Firodman bəyə nə qayıtmaq istəyirəm sizə. Baqa söz düşmüşdü Ağdamdan bizdən özünüz qeyd elədiniz Ağdamda nə qədər şəhid olub, ümumiyyətlə o rayla bağlı bayaq fikirlərinizi ifadə elədiniz. Elə mən yeri gəlmişkən bildirmək istəyirəm ki, belə deyək də Ağdam hal hazırdır. Bizim hələki sonuncu dayanacağımız oldu. Deməli Noyabrın 20-sində Ağdam hərbi əməliyyatsız Azərbaycan təhvil verilən ilk ərazi kimi tarixə düşdü. Təbii ki, davamını gözləyirik, davamı gələcəkdir. Ümumiyyətlə istəyərdim Ağdamla bağlı danışaq. Prezident də qeyd elədi ki, ümumiyyətlə həm o dövər üçün şəhid verən ən çox rayon idi. Ərazisi də çox böyük, geniş idi, yəni ümumiyyətlə özünüz də hər biriniz qazisiniz. O dövrlərlə bağlı ümumiyyətlə ən çox şəhid verən bir rayon kimi Ağdamın itkisiz alınması nəyi ifadə edir bizim üçün? Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən buradan fürsətdən istifadə edib bütün ağdamlarda Azərbaycan xalqına görə bir daha təbrik edirəm. Ei bu e, əslində itkisiz derken biz unutmamalıyıq ki bu Ermənlərinin e, kapitulyasiya aktına bəyanatına qol çəkdirilməsinə məcbur edilməsindən bəli, bəli. sonra Azərbaycan ordusunun verdiyi çox şərəfli döyüş yolundan sonra Ermənlilərə vurduğu ağır zərbədən sonra Ermənlər artıq taqətinin qalmayıb təslim olma aktından sonra təhvil verilmə prosesi idi. Yəni bunu Ey, çox sevindik ki, yəni indi Ağdamda, Laçında, Kəlbəcərdə yerdə qalan ərazilər də şəhid verilmədən, yaralı verilmədən, qazi verilmədən e, özümüzə qaytarılacaqdı. Bu bizim üçün çox önəmli və çox yüksək səviyyəli bir addımdır. Diplomatiq qələbə idimdə. Təbii ki, Azərbaycan ordusu artıq o torpaqları almağa 2-3 gün daxilində almağa hazır vəziyyətdə idi. Artıq Ermənlərin özlərində etraf elədiyi kimi Xankəndində onlarla döyüşəcək bir qüvvəsi qalmamışdı dediyi kimi 20-25 min əskərlərin də müasiriyyət düşüb Azərbaycan ordusu tərəfindən məhv ediləcəkdi və orada nə bir erməni əskəri, nə bir erməni texnikası sursatı qalmayacaqdı. Azərbaycan ordusu artıq işin o yolunu, məsələsinin o həll eləmişdi artıq. Döyüş meydanda həll eləmişdi. Və təbii ki, bu sonra diplomatiya işə düşdü və Ali Başkomandanın o apardığı çox dəqiq e, atdığı dürüst addımlar nəticəsində Erməni kapitulyasiya aktına qol çəkdirildi, ona bəyannaməyə qol çəkdirildi və e, Ağdam geri təhvil verildi. Və bu günləri ağdamlılar hamısına xoşbəxt. Bu gün ağdamlar bilirsiniz, ümumiyyətlə nə qədər ki torpaqlarımız işğalda idi, Heç kim dərinlikdə özünü xoşbaxta hiss edə bilmirdi. Azərbaycanın 10 milyonluq yoxsa 50 milyonluq dünyada olan heç bir azərbaycanlı sözün əsl mənasında özünü xoşbaxta hiss etmirdi. Niyə? Çünki nədən danışırsan, Daniştoy elirdi, ağdamlar gedirdin toyda, bir-birinin üzünə baxırdın, ağdamlı günlər yada düşürdü. Dərhal insanın içində bir bir miskinlik gəlirdi. Bir sınıqlıq gəlirdi. Və bu günləri artıq baxmayaraq ki, Ermənı orda daş üstə daş qoymıbdı. Daşları belə yığışdırıb, daşıyıb, asfaltları çöküb, bildərləri çöküb daşıyıb aparırdı. Baxmayaraq ki, bir yenidən hər şeyi qurmaq, yaratmaq, min illərdir tikilmiş bir yerləri yenidən, təzədən tikmək lazım gəlir. Mm. Təbii ki, Azərbaycan dövləti qüdrətlidir, Azərbaycan xalqı bacarıqlıdır, qurucu xalqdır. Biz onlardan hamsı nöqtəsindən gələcəyik amma bu günləri bu günləri bu günlərdə Ermənistan orucunun təslim olaraq mənim gözümün qabağına hər dəfə onlar vəsaitçi adamı təhvil verəndə 40-45 mübarizəsindən, böyük vətə mübarizəsindən sonra bir kadrlər var. Almanlar bayraqlarını belə gətirirlər, dəstə dəstə atırlar, gedirlər, dəstə dəstə atırlar, gedirlər. Mənim gözümə o kadrlər, gözümün qabağına həmişə o kadrlər gəlir və onların döyüşmədən, artıq döyüşməyin bir mənasını olmadığını artıq başa düşdükdən sonra bu formada təhsil vermələri məncə daha şərəfli kimi gəlir, qürurlu kimi gəlir. Bəzi adamlar deyir, döyüşçüsüz filan yox. Daha sındırılmış Erməninin, sındırılmış Erməni ordusunun, Ermənistan dövlətinin təhsil mə olanı ağlıya ağla Ermənlər nə təki ən unitazlarını belə, nə bilim, zirzibillərini belə şəllənif götürüb gedirlər ha tam sındırılmış formada. Ən qürur verici hissəsi də odur. Onlar Azərbaycan tərəfindən, Azərbaycan dövlət tərəfindən, Azərbaycan ordusu tərəfindən sındırıldılar və bu Azərbaycan xalqının 25 ildə 30 ildir vurulan mənəvi zərərin bərpaçısı üçün, adaptasiyası üçün çox mühüm bir amil oldu. Envar müəllim, qələbə qazandıq artıq biz. Ümumiyyətlə keçmiş döyüşçü kimi bu qələbəni qazandıq. Ümumiyyətlə bu qələbənin mahiyyəti sizin üçün nəyi ifadə edir? Yəni bu qələbənin mahiyyəti məncə onlfoydadır ki, Azərbaycan askeri Azərbaycan kişisi bir daha sübut elədi ki, doğrudan da o çox güclətli idi, çox böyük bir qüvvəyə potensialı malikdi və hər zaman düşməninin qarşısında öz sözünü deyə bilən bir ordumuz var. Şükür olsun Allahın bəyinə. Həm də mən hesab elirəm ki, bu qələbədə biz xalq olaraq bir daha dünyaya sübut elədik ki, bir ola bilərik, lazım gəlsə bir yumruq kimi Ali baş komandanın ətrafında birləşib sözümüzü deyə bilərik. Mən belə hesab eladım bu qələbəni. E, bir də e, ümumiyyətlə bu e, qələbəni bizə yaşadan e, öncə biz e, qazilərimizə borçdu yox. Daha sonra Şəhidlərmi. şəhidlərimizə ən çox borçluyuq. E, yəni bunu prezidentin özü də çıxışlarında dəfələrlə deyir Dəfələr ki, həm i qazilər, həm şəhidlərin, yəni e, rolu onların danılmazdı, yəni. E, İstəyirdim elə təbii ki, onlardan da söhbət açaq. E, döyüş bölgələrində olanda da yəqin ki 93-cü illərdə də ə, qazilərimizi də o döyüş sonalarında necə ə, döyüşdüyünü görmüsüz, şəhid olanları görmüsüz. Ümid edirəm bununla bağlı fikirlərinizi alaq. Təşəkkür edirəm. Yəni hər şeyin ən gözəlini, ən nümunə formasını bizim Ali Başkomandanımız ortaya qoydu. O <coughs> qələbənin ilk günlərində <coughs> hərbi xəstəxanaya getdim, birinci xanımla birlikdə və Orda döyüşçülərimizlə, yaralılarımızla, qazilərimizlə görüşdüyü və orada e, görüşün sonunda dedi, dedi ki, mən sizə və sizin valideynlərinizə və şəhidlərimizin valideynlərinə və e, valideynlərinizin qarşısında baş əyirəm və bütün Azərbaycan xalqının adından həm sizə, həm sizin valideynlərinizə təşəkkür edirəm. Və bütün bundan sonra Azərbaycan dövləti və ona bütün məmət tapşırıqlar məsasında hər şey qazilərimizin və şəhidlərimizin rifahının yaxşılaşdırılmasına xidmət edəcək və bununla bağlı çox böyük tapşırıqlarım var və proqramlar və islahatlar həyata keçiriləcək. Şəhidlər əslində Azərbaycan xalqının bu zəfərin qazanılmasında şəhidlərimiz, qəhrəmanlarımız və əskərlərimizin rolu həlledici oldu. Və insanlar özünü gözü görə görə ölümə atdılar. Və bir an belə düşünmədən Azərbaycan xalqında Azərbaycan xalqının əskər valideynləri öz övladlarını gözünün qırpbadan ölümə göndərdi və həmin övladlar da onların başını dilleyərək ölümə hazır olduqlarını bildirə və ölümə getdilər. Ölən şəhid olan şəhid oldu, yaralanan yaralandı, sağ qalan sağ qaldı bu günlərdə xidmətlərini davam elirlər. Və bu günləri ayşeh hə, bün hamı deyir ki, şəhidlərin valideynlərinin qarşısında baş əyirik, qazilərimizin anasının əlindən öpürük filan eləyir. Bunlar çox gözəldir. Şəhid şəhid valideynləri, şəhid ailələrinə mənəvi cəhətdən dəstək olmaq üçün çox ciddi amillərdir. Amma, amma bu günlər qələbə, zəfər həm də bizim üzərimizə bir məsuliyyət qoyub. Azərbaycan xalqının, Azərbaycan dövlətinin üzərinə bir məsuliyyət qoyur. Nə məsuliyyət? Həmin şəhidlərimizin əmanətləri. Şəhidin, qazının iki əmanəti var. Biri qoyduğu dövlətdir, ərazi bütövlüyümüzdür. İkinci əmanət özünün şəxsi əmanətləri, ailəsidir, övladlarıdır, anasıdır, atasıdır və bu günləri Azərbaycan xalqında dövlətimizdə ortada olan iradəsi, sevgisi, istəyi nədir bu insanlar, şəhidlərimiz və qazilərimiz və döyüşçülərimiz və onların yaxınları sözün əsl mənasında həm maddi cəhtdən, həm mənəvi cəhtdən bu məmləketdə ən xoşbəxt, ən firavan həyatı yaşamağı haqq edən insanlardır. Və bu gündən sonra dövlətimizin başçısının iradəsi ortdadır. Bu gün Azərbaycan dövlətinin iradəsi ortdadır. Şəhid ailələrinə, qazilərə və döyüşçülərə qarşı xüsusi tapşırıqlar, xüsusi proqramlar həyata keçirilməli və onların firavan həyatının təmin olunması üçün hər bir şey olunmalıdır. Ancaq bu günləri həmin şeyləri həyata keçirilməsi üçün ey televizyalarında üzərinə çox rol düşür. Mən məsəl üçün arzulayardım ki, real televiziyə tərəfindən irəli atılaraq, təşəbbüs olunaraq bütün televiziyalarda ə e, o cümlədən real televizyasında hər həftə ən azı bir şəhid ailələrinə, qazilərə şəhidlik, qazilik institutuna həsr olunan bir veriliş, bir proqram təşkil olunur. Davamlıamı bilisim ki, belə bir həftəlik veriliş var. Hamısında, necə ki, müxtəlif məsələ üçün show verilişləri var, müxtəlif siyasi proqramlar var. O cümlədən şəhidlərə və qazilərə hədiyyə elən belə bir şey olsun. Və ən əsası, ən əsası bu günləri şəhidlərimizin, qazilərimizin və döyüşçülərimizin problemlərini həll edən bir dövlət qurumunun bir devlet komitesinin bir devlet ə e, institutunun necə ki məsəl üçün bəzi artıq bu təkliflər səsin biz bunu bir neçə il bundan qabaxtandan təklif eləmişik. Kind belə bir qurumun olması lazım. Biz necə deyim, Ali Başkomandanla bizim aramızda körpü rolunu oynayan bir qurum olmalıdır. Dövlət qurumu olmalıdır. Bu Qarağaq əllərinə qayğı cəmiyyəti olsun, o bir cəmiyyət. Bu cəmiyyətlər ola bilməz. Bu ictimai səviyyədə həyata keçirilə bilməz. Təsəvvür edirəm ki, bu günə qədər bu müharibə başlayancan Azərbaycanın 100 min nəfərlik birinci Qarağaq müharibəsindən döyüşçü kontingenti var idi şəhərlərsiz, qacilər və veteranları var. Bu gün daha 100 min buraya əlavə oldu. 200 min döyüşçünün taleyini ictimai biliklərin yax kimlərinsə öhtəsinə buraxmaq olmaz. Bu artıq dövlətin ən ali səviyəsində, necə ki, ali başqomandan buyurur ki, belə bir tapşırıqlar olmalıdır. Bu o o formada həyata keçilməlidir. Necə ki, qadınlarla bağlı bir tapşırıq olanda Qadınlar Komitəsi onu özünün tapşırığı hesab edir və layihələr hazırlayır və dövlətə təqdim edir. Gənclərlə bağlı var, Gənclər və İdman Nazirliyi götürülür. Mədəniyyət işçilərinə Mədəniyyət Nazirliyi hamının bir qurumu var, hamının bir qurumu var belə bir qurumun da mütləq olması, şəhid ailələrini, müharibə veteranlarını və döyüşçüləri təmsil edən bir qurumun olması. Ehtişar biz inanırıq ki, ən qısa müddətdə belə bir qurumun, bu institutların, bu ə, təşkilatların rəsmi yaradılması ilə bağlı Ali Başkommandan öz tapşırıqları verilib və addımlar dövlət parlament bu məsələyə baxıb və belə bir şeylərin yaradılması olur. Niyə? Çünki yenə deyirəm, biz şəhidlərin qarşısında, şəhid ailələrinin, onların əmanətlərinin qarşısında öhdəliyimizi, məsuliyyətimizi sadəcə vicdanın üzərinə buraxa bilmərik. Bu bu fərdlərin üzərinə Real TV 5-6 nəfərin problemini qaldırsın, həll eləsin, fərdi olaraq Elnur birini eləsin, Firudun birini eləsin, bir iş adamı birini eləsə belə olmaz. Bu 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 problemi aradan qaldır. Bu 100 minlərlə olan problemləri aradan qaldıra biləcək bir metod deyil. Ona görə buna təməllə olaraq təməllə olaraq bu prinsipa formada yanaşmaq lazımdır. Yaxşı, oğlum təşəkkür edirəm studiyamıza gəldiniz. Biz zəfər tariximizi müzakirə etdik. Studiyamızın qonaqları isə Qaraqab əlillərinə qayğı ictimai birliyinin sədri Firudin Məmmədov və müavini Elnur Quliyev idi. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Çox sağ olun.